peşəkar boksə erkən keçmək lazımdır, amma mənim obyektiv səbəblərim var idi. Azərbaycan Boks Federasiyasının o vaxtki rəhbəri Kəmaliyyəddin Heydərov məndən daha bir Olimpiad sikli üçün milli komandada qalmağımı xahiş etdi. Mən sona qədər qaldım ki, Azərbaycana faydalı olum, ölkənin bayrağını qaldırım. 2017-ci ildə 3-cü dəfə dünya çempionu oldum. Bu sözləri AzəriSport.com müsahibəsində Azərbaycanın boks üzrə Olimpiya mükafatçısı, 3 qat dünya və 1 dəfə Avropa çempionu Məhəmməd Rəsul Məcidov bildirib. Peşəkar boksçu tərif edib ki, Azərbaycanda peşəkar boks sənayəsi yoxdur. Mediyada işıqlandırılır. İkinci problem boksçuların özləridir. Boksçu qalib gəlmək üçün ac olmalıdır. Bizim oğlanlar ilk əhəmiyyətli uğurdan sonra özlərini itirirlər. Artıq məşqə vaxt tapmırlar. Tənbəlliklərinə qalib gəlmək istəmidirlər. Pul gördükcə boks arxa plana keçir. Məhəmməd Rəsul Məcidov həmçinin deyib ki, zədədən tam sağalıb və 6 aya yaxındır ki, aktiv məşq edir. Rinqə girməyə hazıram. Menecer lərimin döyüş təşkil edəcəyini gözləyirəm. Promotyorlarla danışıqlar gedir, amma hələlik gözləməliyəm.